Pasiyentimizin 48 yaşı var. 9 il bundan öncə açıq ürək əməliyyatı keçirildi. Bizə müraciət edəndə qanaxmaları var idi. Uşaqlıq yolu qanaxmaları. Ultrases müayinəsi var idi əlində. Çoxsaylı iri və xırda ölçülü miyomaları var. Endometrium polipi var. Yaşını nəzərə alaraq uşaqlığın xaric edilməsi əməliyyatını təklif elədi. Ancaq xəstəmizin hemoqlobini 6.5 idi qanaxmalara bağlı. O yüzdən ilk öncə əməliyyata hazırlıq apardıq. Qan köçürüldü. Xəstənin hal-hazırda hemoqlobini 10.9-dur. İneri yuxarı idi. Varfarini kəsdik, kleksan təyin elədik və dünən kleksanı vurulmayıbdır. İner də normallaşıb. Yəni hal-hazırda əməliyyata tam hazır vəziyyətdəyik və gördüyünüz kimi uşaqlığın xaric edilməsi əməliyyatını icra edəcəyik. Cərrah mən Cavid Allahverdiyev, doktorumuz Fərdə xanım, ginekoloqumuz Hacıyeva, tibb bacımız Fidan xanım. İnşallah sağ-salamat evinə işinə gedər. Təşəkkür edirik.